Salam dəyərli izləyicilərimiz, bu gün sizləri Masazır qəsəbəsindən salamlayırıq. Masazır qəsəbəsində çox gözəl bir ərazidə sizlərə 2 mərtəbəli, 4 otaqlı, paket kupçalı həyət evi təklifimiz var. Evimizin fundamenti beton karkaz, mərtəbə arası monolit beton cütdaşla inşa edilib və gördüyünüz kimi yerdən hündür kürsülüdür, zirzəmidən də istifadə etmək mümkündür. Küçəsi enlidir, mərkəzləşdirilmiş kanalizasiya sistemidir, qaz, su, işıq daimidir. Evimiz 98 min manata təklif olunur. Real müştəriyə qiymətdə razılıq olacaq. Buyurub evimizlə daha yaxından tanış olaq. Birinci mərtəbənin dəhlizi. Geniş dəhlizi var. Birinci mərtəbədə yerləşir qonaq otağı, mətbəx, sanitar qovşağı. Burada yerləşir evimizin qonaq otağı. Geniş qonaq otağı var. Kombi xətləri çəkilib, radiatorlarla aparatın quraşdırılması qalır. Burada yerləşir evimizin mətbəxi. Mətbəx də geniş ölçüdədir. Evimizin tikintisinə, təmirinə söz ola bilməz. Birinci mərtəbənin sanitar qovşağı. İkinci mərtəbənin dəhlizi. İkinci mərtəbədə yerləşir 3 yataq otağı, sanitar qovşağı və eyvanı. Ətraflı tanış olaq. Yataq otaqları ilə tanış olaq. Kombi xətləri çəkilibdir, radiatorlarla aparatın quraşdırılması qalır. Pəncərələrin qarşısı tam açıqlıqdır, heç bir maneə kəsmir. Qeyd etdiyim kimi sənədi paket kupçadır. 98 min manata təklif olunur. Real müştərilərə təbii ki, qiymətdə razılıq olacaq. Və sonuncu, üçüncü yataq otağı ilə də tanış olduq. Və ikinci mərtəbənin sanitar qovşağı.